şəxsi yoxsa icarə? Hansı velosipedi çəkək və hansı hallarda? Bu qısa videoda biləcəksiniz. Sizdə də bir sual yaranar ki, mən şəxsi velosiped alım, yoxsa aparım icarə xidmətindən istifadə edeyim? Bunun sadə bir cavabı yoxdur. Bu bir məna olaraq müxtəlif ssenariyadan asılı olacaq. Gəlin hər iki ssenarini nəzərdən keçirək. Təbii ki, şəxsi velosiped hər zaman yanınızdadır. İstədiyiniz markaya aiddir. Üzünüzə uyğun təmizlənib, kastomizasiya edilib, tuning edilib və istənilən məsafəyə, istənilən ərazidə bunu rahatlıqla sürə bilərsiniz. Axşamlar sürürsünüz bulvarda, digər yerlərdə istənilən aksesuar ala bilərsiniz. Şəxsi velosipedin təbii ki, bu üstünlükləri var. Lakin digər bir ssenari nəzərə alaq. Siz məsələn şəhər daxilindəsiniz və tıxaclardan yan keçmək istəyirsinizsə, qısa zamanda A nöqtəsindən B nöqtəsinə şəhər mərkəzində qısa məsafədə çatmaq istəyirsinizsə, sizin köməyinizlə məhz icarə velosipedi gələ biləcək. Yəni siz gəlirsiniz, velosipedi götürürsünüz, proqramı açırsınız, QR kodu skan edirsiniz, gedirsiniz 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə sürürsünüz və apar olan digər yerlərdə bunu park edirsiniz və işinizi bitirirsiniz. Və təbii ki, apar xidmətinin daha bir vacib üstünlüyü odur ki, onun donanmasında belə deyək, elektrik velosiped, narıncı velosipedlər, bu sırf elektrik velosipedlərdir. Bakının bəzi küçələrində şəraiti nəzərə alsaq, enişləri, yoxuşları nəzərə alsaq, məhz elektrik velosiped daha məqsədə uyğundur, daha rahatdır, tərləmirsiniz. Bu qədər dostlar, siz də öz təcrübənizi şərhlərdə yaza bilərsiniz. Növbəti vloqlarda, mini vloqlarda görüşərik.